Bir neçə gün öncə sosial şəbəkələrin Ermənistan segmentində güya ki Azərbaycan hərbi qulluqçuları tərəfindən ələ keçirilən erməni əskərlərinin atəşə tutulduğunu iddia edən video görüntülər yayılıb. Təbii ki, bu ermənilərin növbəti təxribatıdır. Onlar bundan öncə də bir neçə dəfə Azərbaycan hərbi qulluqçularına aid olan formanı əyinlərinə geyinərək öz əskərlərini güllələyiblər. Daha sonra isə həmin görüntüləri sosial şəbəkələrdə paylaşıblar ki, dünya onlara acısın. Bu məsələ ilə bağlı Rusiyalı politoloqların fikirlərini öyrənəcəyik. То, что делает сейчас пропаганда со стороны Армении, Ermənistan tərəfindən hazırda aparılan təbliğat nə qədər qəribə səslənsə də, bir çox cəhətdən IŞİD-in və digər cinayətkar qruplaşmaların etdiyi təbliğat materiallarının Liviya, Suriyadakı müharibə zamanı çəkilmiş, səhnələşdirilmiş kadrların təkrarıdır. Belə təəssürat yaranır ki, bu süjetlərin rejissorları bütün yer kürəsində dolaşırlar. Sözü gedən qurma videolar Ermənistan tərəfindən də çəkilir. Bu cür təbliğat səhnələrin qurulması üçün verilən sifarişi Ermənilər reallaşdırır. Hiss olunur ki, həmin terror qruplaşmalarının təbliğat materiallarının arxasında dayananlar aktyorlardan, əskərlərdən, terrorçulardan istifadə edərək məlum görüntüləri sosial şəbəkələrdə yayırlar. Səhnələşdirilmiş informasiya təbliğat materiallarının beynəlxalq siyasi münasibətlərin faktoruna çevrilməsi reallıqdır. Biz bunu artıq 10 illərdir görürük. Bu beynəlxalq axına indi də Ermənistan qoşulub. Dimitri Salonikov əlavə edib ki, Ermənistanın bədbəxt, daim xarici təcavüzə məruz qalan, yazığımız gəlməli olan dövlət kimi təsəvvür edilməsi, bu ölkənin lap əvvəldən, eləcə də 44 günlük vətən müharibəsi dövründə yürütdüyü siyasətin əsas hissəsidir. Хотя она шла за освобождение азербайджанских территорий, была абсолютно легитимной. Baxmayaraq ki, müharibə Azərbaycan torpaqlarının azad edilməsi uğrunda gedirdi, Ermənistan elə təəssürat yaratmağa çalışırdı ki, güya bu ölkəyə hücum edilib. O özünü müdafiə edir və bu vəziyyətdə qurban olduğu üçün ona beynəlxalq dəstək göstərilməlidir. Halbuki heç bir şübhə yox idi ki, Azərbaycan uzun illər Ermənistan tərəfindən işğal edilmiş öz torpaqlarını azad edirdi. Bu vəziyyətdə də olduğu kimi Ermənistan mediasında erməni təbliğat materiallarında qurban obrazı çox fəal şəkildə istifadə olunub. В предшествующие годы армянские военнослужащие совершили массовые Əvvəlki illərdə də erməni hərbi qulluqçuları dinc Azərbaycan əhalisinə qarşı hərbi cinayətlər törədiblər. Təkcə çoxlu sayda dinc Azərbaycanlının öldürüldüyü Xocalı soyqırımını xatırlamaq kifayətdir. Onların arasında uşaqlar, qadınlar və yaşlılar da var idi. Onların hər biri erməni hərbi birləşmələri tərəfindən vəhşicəsinə qətlə yetirilib. İkinci Qarabağ müharibəsi hadisələrini də xatırlamaq yerinə düşər. Həmin vaxt Ermənistan hərbi rəhbərliyinin əmri ilə Azərbaycanın dinc şəhərlərinə raket zərbələri endirilmişdi. Bu, bir neçə on illiklər ərzində törədilmiş ən ağır cinayət idi. Ermənilər özlərindən sonra Azərbaycan torpaqlarında çoxlu sayda minalar qoydular. Bu gün də həmin minalara dinc sakinlər düşürlər. Buna görə də Ermənistan ilk növbədə hərbi cinayətlər barədə iradları özünə ünvanlamalıdır. Düşünürəm ki, erməni hərbi siyasi rəhbərliyinin işğal illərində törətdiyi həmin cinayətləri araşdırmaq üçün hərbi tribunal təşkil olunmalıdır. Bu vəhşilikləri edən erməni hərbçilər barədə ən sərt qərarlar qəbul edilməlidir. Surovoy verdikti v adres armyanskih voyennykh prestupnikov. Qeyd edək ki, sosial şəbəkələrdə vətən müharibəsi zamanı erməni cinayətkarlarının dəfələrlə şəhidlərimizin nəşinə qarşı qeyri-insani rəftarını sübut edən video görüntülər el ermənilərin özləri tərəfindən yayımlanıb.